Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan qalan yıxa verilən məlumata görə, keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əldə edilməsi, saxlanılması və daşınmasında şübhəli bilinən rayon sakini Səməd Pərvini saxlanılıb. Həmin şəxs üzərinə baxış keçirilən zaman xeyli miqdarda narkotik vasitə olan heroin və psixotrop maddə olan metafetamin aşkar olunaraq götürülüb. Faqlan bağlı Quba rayon polis şöbəsində Pərvinənin barəsində cinayət işi başlanılıb.